Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. İrandan Azərbaycan və Ermənistana bütün aviareyslər ləğv edilib. Qafqazinfo və Sputnik Ermənistan əla istinadən xəbər verir ki, bu barədə məlumatı İranın Mülki Aviasiya Təşkilatının rəhbəri Məhəmməd Məhəmmədi Bəxş açıqlayıb. Onun sözlərinə görə, hər iki ölkədən də İrana uçuşlar təxirə salınıb. O bildirib ki, sözü gedən qərar növbəti göstərişə qədər qüvvədə qalacaq.